Tovuz rayonunun Dondarquuçu kənd sakini ötən ilin noyabrın 21-də itkin düşən 10 yaşlı Nərimin Şərif qızı Quliyevanın yandırılmış halda aşkar edilmiş meydi müayinə üçün məhkəmə tibbi ekspertiza və patoloji anatomiya birliyinə göndərilib. Hadisənin kim tərəfindən törədildiyi hələ də məlum deyil. Tovuz rayon prokurorluğunun əməkdaşları, polis və digər məsul şəxslər hadisə yerindədirlər. Ekspertizanın rəyi hələ açıqlanmayıb. Yeah.